Verilişin baş sponsoru Perqa çayları. Xüsusi sponsor A Special Day. Sponsor Altun Saray. Özel. Dedin ki ayrıla, her şeyi unuda. Hatireler dindi, okundu varaklara. Sinemi dağladın, bizim için ağladı iten. Sevgimiz şirin şeker bir nağıl idi, sındı dağıldı. Görüşleri kalıptı yine. Şirin şeker bir nağıl idi, sındı dağıldı. Sevgim gözler seni döner döner, el çekmir yakamdan. Geç zaman bu hicran, yandırır beni güle güle. Ümitler bugün de yaşayar, ne garibe dünyadır. Bir ucuz sevdadır, arzular yandırdın düküle. Ayrılık indi güle güle, neyleye alınmadı. Küsüp bu dünyadan gelindi tek kalak. Geçmiş sevginin seninle onu da. Neyle bir yerde o özün günlerde kalır. İzimiz uzak düşen günler bir ada diye her bir daha. Bir de çetin geriye döner. Hatireler düşecek ya da sensiz dünyada. Seni seven yürek güzel gene el çekmir yakamdan. Geç zaman bu hicran, yandırır beni güle güle. Ümitler bugün de yaşayar, ne garibe dünyadır. Bir ucuz sevdadır, arzular yandırdın düküle. Ayrılık indi güle güle, neyleye alınmadı. Sındı dağıldı. Sevgim gözler seni döne döne, el çekmir yakamdan. Geç zaman bu hicran, yandırır beni güle güle. Ümitler bugün de yaşayar, ne garibe dünyadır. Bir ucuz sevdadır, arzular yandırdın düküle. Arzular yandırdın düküle, ayrılar indi güle güle. Ne garibe dünyadır. Bir ucuz sevdadır, arzular yandırdın düküle. Ayrılık indi güle güle, neyleye alınmadı. Akşamınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Bir özel media layihəsi olan Özel yenidən efirdədir. Hamınıza xoş akşam arzulayıram. Və artıq demək olar ki, biz yay mövsümünü geridə qoymuşuq. Artıq sentyabr ayındayıq. Yeni ayınız xeyirli, uğurlu olsun, gözəl bir ay olsun. Payız mövsümünün ilk ayında, sentyabr ayında, mənim üçün sentyabr ayı yeniliklər ayıdır. Yeni başlanğıclar ayıdır. Ona görə də kimin həyatında nə yeniliklər varsa, nə sıfırdan başlayanlar varsa, hamınıza uğurlar arzulayıram. Eyni zamanda özümə, eyni zamanda bu axşamki çox istedadlı, güclü səs Nofəl Aslanova. Yeri gəlmişkən, xoş gəldin istedadlı Nofəl Aslanov özəldə. Təşəkkür edirəm, Kəzir, minnətdaram. Mən də səni salamlayıram. Bütün ekran qarşısında əyləşən tamaşaçıları salamlayıram. İlk öncə istəyirəm, təşəkkürümü bildirəm bu gözəl layihə üçün və biz gənclərə belə dəstək olursunuz və biz də öz sənətimizi nümayiş etdirəmiyik. Məsələ burasındadır ki, mənə gəl ki, sən artıq gənc deyilsən. Çünki hələ 10 il bundan öncə idi, çox məşhur bir bəstəkar mənə yazdı və sənə yazdığı mahnını mənə göndərdi radioya. Sən bəlkə hiç yadında deyil, bəlkə sənin hiç bundan xəbərin də yoxdur. Onda o bəstəkarı tanıyırdım, sənlə hələ tanışdığım yox idi, dedim, böyük məmnuniyyətlə. Yəni, hələ 10 il bundan öncə sənin mahnını təqdim eləmişəm mən radioda. Ona görə də mən səni gəncə hesab etmirəm, yəni düzdür, 10 ildə ruhumuz gəncdir, belə. Ruhunuz gəncdir, tamamilə doğrudur. Düzdür, səhnə üçün, musiqi aləmi üçün, ümumiyyətlə, düşünürəm, insan varlığı üçün 10 il nədir ki, bir göz qırpımında gəlib keçər, xüsusilə musiqiçi hər gün nəsə öyrənir, hər gün nələrsə dərk eləməyə başlayır. Bugünün
xalq artistləri var ki, onlar da bu gün öyrənirlər. Ona görə də Nofəl hər şey qabaqdadır. Sənə də bu yeni mövsümdə uğurlar arzulayıram və bizim verilişimizin ənənəvi sakinləri Vaqif Mustafazadə adına Uşaq İncəsənət Məktəbinin ASE rəqs qrupuna ürəkdən salamlayıram. Bu gün bir çox gözəl rəqslər var, performanslar var bizim ASE rəqs qrupundan. Ona görə də sizə salamlayaraq özəl kulisə yola salıram ki, növbəti mahnınız üçün hazırlıq görəsiniz. Çox sağ olun dostlar. Minnətdaram, sizin də axşamınız xeyir olsun. Hə, Nofəl ilk ifa etdiyi mahnı çox məşhur bir mahnıdır. Vaqif Gəraizadə, salamlayırıq buradan. İlk ifası İradə İbrahimova. Bu mahnının səs sorağı Qardaş Ölkə Türkiyədə də duyuldu. Çox məşhur bir filmdə bu mahnı səsləndi və Qardaş Ölkə də tanıdı bu mahnını. Sən də yaxşı bu mahnını oxudun. Belə deyək də, mən həmişə öz repertuarıma çox belə incə yanaşıram. Çünki incə sənətimiz olduğumuza görə. Belə deyək də, bu elə bir musiqidir ki, orada qarmoniyalar dəyişir. Ümumiyyətcə, musiqiyə qulaq asanda sən görürsən ki, əsl musiqi nədir? Və əsl musiqi olan yerdə mən də çalışıram. Biganə qala bilmirsən. Biganə qala bilmirəm və çalışıram. Bir balaca da olsa, ifa eləyim, yaxşı yəni ifa eləyim. Bu işin müəllif tərəfləri də var, müəllif hüquqları tərəfi də var. Bəli. Vaqif Gəraizadə bilirmi sən onun mahnısını oxumusan? Məni çox çətin sual verdin. Səmimi cavab verəcəm. Bilmir, amma inşallah ki, yəqin də gəlmişsin. Bu verişdən səs, biraz da səs sorağı yayılar mahnının. İnşallah. Amma mənə gəlir ki, musiqi icazə alınmalıdır, yəni bir hörmət alaməti olaraq, amma musiqi belədir ki, o düz deyirlər ki, təqdim etdinsə mahnını, artıq o xalqındır, o artıq insanındır, yəni dinləyicinindir. Sən də bir dinləyicisən, qulaq asırsan, eşidirsən, bəyənirsən, repertuarına salmaq istəyirsən. Düzdür, bəzi ifaçılar var ki, bu mahnıya çox həssas yanaşırlar. Bəli. Mənim mahnım da oxumasın deyə biz nə qədər mahnı qalma-qalının şahidi olmuşuq maqazin proqramlarında. İradə İbrahimova tıxsız balıqdır, o sənə işlə deməz, bilirəm. Buradan yeri gəlmişə salamın iki ifaçısıdır. Amma mahnının hüququ məxsusdur bəstəkara. Bəli. Mənim fikrimdir, ifaçıya deyil. Salamlayırıq bir də Vaqif Gəraizadəni. Başqa nə kimi yeniliklərim var? Bax, yeni mövsümdən danışdıq. Nofəl yeni mövsümdə biraz daha adından söz etdirmək üçün, populyarlığını biraz daha artırmaq üçün nə kimi planlar hazırlayır? Əslində yeniliklər çoxdur. Yeni mahnı üzərində biz çalışırıq hal-hazırda. Daha doğrusu bir neçə mahnı musiqi üzərində çalışıram və ən əsas olaraq mənim karyeramda bu illəri bir səs layihəsi var, orada iştirak edəcəm. Ümidlərim çox böyük. Yenidən səs layihəsində iştirak edəcəksin. Bəli, yenidən iştirak edəcəm. Ümidlərim böyükdür, Kazım. Ümid edirəm ki, layiq olduğumuz yerə gəlib çatarıq. Gəlin, az öncə salamlaşarkən söylədim, yeni mövsümünüz uğurlu olsun. Payız mövsümü. Payızda nə olar? Payızda yağış yağar. Ona görə gəlin, qonağımızdan eşq yağışını dinləyək. O yağan yağış yalnız ruzu bərəkət və bizə eşq sevgi gətirsin. Amin. Səhnə sənindir, əzim, buyura bilərsən. Hatırlaram yağan yağışları sesiyle Mən pəncərəmə donan damcılar Sanki gözyaşındı yanaqlarında nəfəsində Yenə pəncərənin önündə durub Səni hatırlaram yağan yağışları sesiyle Mənim pəncərəmə qonan damcılar Sanki gözyaşındı yanaqlarında Nəfəsində Yenə bir öpüşün yeri köynəyi Dodaqların həsrət dolu baxışında Yenə yaz axşamı, yenə qaralım Yenə islanmışam eşq yağışında
yenə yaz axşamı, yenə qaranlıq, yenə islanmışam eşq yağışında. Mənə gözlərində bir məsər qazdı, ölmək istəyirəm baxışlarında. Küləyin qovduğu bir yarpaq kimi qalmaq istəyirəm saçlarında. Mənə gözlərində bir ocaq qala, yanmaq istəyirəm baxışlarında. Bir odlu öpüşdə qəlbimə dolu, susmaq istəyirəm dodaqlarında. Üzüm sevinsin qəlbim, çəkilsin gözümdən kədərim kəmi səsində. Sənin gözlərində doğan şəfəqlər ömrümə nur saçsın, qəlbim sinsin nəfəsində. Gəl ki gülsün üzüm, sevinsin qəlbim, çəkilsin gözümdən kədərim kəmi səsində. Sənin gözlərində doğan şəfəqlər ömrümə nur saçsın, qəlbim sinsin nəfəsində. Yenə bir öpüşün yeri köynəyim, dodaqların həsrət dolu baxışında. Yenə yaz axşamı, yenə qaranlıq, yenə islanmışam eşq yağışında. Yenə yaz axşamı, yenə qaranlıq, yenə islanmışam eşq yağışında. Mənə gözlərində bir məsər qazdı, ölmək istəyirəm baxışlarında. Küləyin qovduğu bir yarpaq kimi qalmaq istəyirəm saçlarında. Mənə gözlərində bir ocaq qala, yanmaq istəyirəm baxışlarında. Bir odlu öpüşdə qəlbimə dolu, susmaq istəyirəm dodaqlarında. Qəlbimə dolu, susmaq istəyirəm dodaqlarımda. Susmaq istəyirəm dodaqlarımda. Eşq yağışı necə gözəl bir mahnıydı. Tam bir axşam musiqisi, hörmətli tamaşaçılarımız özəldə dinləmiş olduq. Kim idi bu mahnının müəllifləri? Aygün Səməzadə. Çünki mən onu bilirdim, amma əmin olmaq üçün soruşdum bir daha ki, Eşq yağışı. Bunun mahnını Pərviz Abdullayev. Pərviz Abdullayev. Bəli, tamamilə doğrudur. Təşəkkür edirəm Nolfər, gözəl mahnı seçimi üçün. İndi istəyirəm ki, bu gözəl mahnının şərəfinə sənə verilişimizin baş sponsorundan, Azərbaycanın sevilən çay markası Berqa çaylarından bir hədiyə paketi təqdim edim sənə. Azərbaycanın sevilən doğma əziz çayı Berqa çaylarından qonağımıza. Təşəkkür edirəm. Təşəkkür, mən təşəkkür edirəm Nolfər. Əhvalını dəyişdir Berqa ilə. Çünki Berqanın elə devizi, sloganı da belədir. Berqa əhvalınızı dəyişdirəcək. Əlbəttə ki, yaxşı tərəfə. Yaxşı. Nuş olsun. Hörmətli tamaşaçılar, verilişimizin xüsusi sponsoru isə Special Day şirkətidir. Gördüyünüz kimi belə möhtəşəm bir video çarxı vardır. Mən bu çarxa baxdım, yenidən evlənmək istərdim. Ay sağ ol, hətta yəni. Arzular gerçək olsun. Special Day şirkəti ilə toyunuzun təşkilatçılığını bu şirkətə etibar edə bilərsiniz. Hər zövqə uyğun dekor, foto və video çəkiliş. Daha sonra müğənni seçimində sizə yardım göstərə bilər Special Day şirkəti. Əlavə məlumat üçün 051-777-7753 nömrəsi açıqdır. Dəyərli tamaşaçılar, verilişimizin sponsoru isə Altun Saraydır.
Altun Sarayda ən gözəl məclislər, unudulmaz anlar, toylar, büsatlar, nişan, ad günü mərasimləri, xınayaqlar keçirilir. Yeni mövsümdə toyunuzu mütləq Altun Sarayda edin və indi hal-hazırda baxmayaraq sentyabr ayıdır, amma yay zalı aktivdir, çalışır. Qapalı məkanda VIP otaqlarda dostlarla əyləşib günün yorğunluğunu çıxarda bilərsiniz. Bir sözlə, əyləncənin özü Altun Sarayıdır. Təşəkkür edirəm. Nofəl, az öncə bizim reklam çarxımızı izlərkən söylədin ki, o videoya baxanda yenidən ailə həyatı qurmaq istədim. Yeri gəlmişkən mən sənə təbrik edirəm. Təşəkkür edirəm. Ailə həyatı qurduğun neçə il olar artıq? Artıq 2 il. 2 ilə yaxındır. 2 ildir. Necə gedir evlilik? Şükür Allaha, Allahın bu günə minşikdir. Çox gözəl, çox yaxşı. İşinə öz təsirini göstərirmi? Baxma, azad insan, məsəl üçün, üstə gəldə musiqiçi, gecə səs yazma studiyaları ola bilər, gecə klip çəkilişi ola bilər və yaxud da ki, nə bilim, apardığın bir toy məclisi gecə saatlarına qədər davam edə bilər. Bax, bunları bir-birinə uzlaşdıra bilirsən, problem yaranmır ki? Təbii ki, desəm ki, yaranmır, yalancı olar. Haradasa yaranır, amma belə deyək də, biz orta bir məxrəci seçirik. Və bir-birimizə çox gözəl başa düşürük. Məncə, bu da münasibətdə ən önəmli. Mən ümumiyyətlə düşünürəm, münasibətdə ən önəmli bir-birini başa düşməkdən əlavə, birinci növbədə inamdır. İnam, məsəl üçün. Əgər bir insan, xüsusilə bəy, deyirsə ki, mən bugün çəkilişdəydim və yaxud da ki, mən bugün toy məclisi aparırdım, gecə saat 2-yə qədər davam edibsə, qarşı tərəf buna inanmalıdır. Bəli. İnam çox önəmlidir. Hər bir münasibətdə, iş prosesində də, ailədə də, dostluqda da, tamam, sevgidə də. Əgər bir münasibət artıq araşdırılmağa başlayırsa, məsəl üçün, ki, baxın görüm, həqiqətənmi o saatda o oradaydı, bu artıq zaman-zaman müəyyən problemləri gətirib çıxardır. Ona görə inam çox önəmlidir. Mən belə düşünürəm, inam olan yerdə xoşbəxtlik də olar. Allah sən xoşbəxt eləsin, evinizdən tezliklə körpə səsi gəlsin. İnşallah, bilirəm ki, onunla da hər bir ailədə olduğu kimi sənin də ailəndə tamamlanma baş verəcək. Çünki övlad ailənin güzgüsüdür. Başqa cür də ola bilməz. Mən biləm ki, sən çox yaxşı valideyn olacaqsan. Amma sözünü yenə də musiqiyə vermək istəyirik. Və yenidən biz səhnəyə Asir Rəqs qrupunu dəvət edirik. Çox məşhur bir mahnı işləyəcəksiniz. Azərbaycanın dəyərli sənətkarı, pedagogu, bizim səhnəmizə çox gözəl ifaçılar bəxş edən Teymur Əmrahın repertuarındandır. Deyilmi? Ötəri Dünya. Və sizə gəlirsə İlhamə xanım Adil qızına nəfsiz olan Ötəri Dünyanı səsləndirəcək. Gəlin o zaman dinləyək, hörmətli tamaşaçılarımız qarşılayın. ARB TV-də özəl layihəsində oxuyur Nofəl Aslanov, Teymur Əmrah repertuarından Ötəri Dünyam qarşılayın. Pəncərəni baxdım səmaya, havada payızın nəfəsi gəlir. Gözəl olsalar, vəfasız olar, köçəlik quşların nəğməsi gəlir. Açdım pəncərəni sonbahara mən, havadan payızın qoxusu gəlir. Ömürdə belədir, cavanlıq gedir, qarşıdan qocalı qoxusu gəlir. Ötəri dünya, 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 ötəri dünya. Ömrümüz, günümüz, dur nə qatarı, dağıtma bu qəmi qatarı dünya. Gəlimli, gedimli, dedilər sənə, vəfam ötəridir, ötəri dünya.
Açtım pencereni sonbahara men. Havadan kayısın kokusu gelir. Ömürde beledir çavallık gelir. Karşıdan kocalı kokusu gelir. Öter dünya, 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 öter dünya. Açtım pencereni sonbahara men. Havadan kayısın kokusu gelir. Ömürde beledir çavallık gelir. Karşıdan kocalı kokusu gelir. Öter dünya, öter dünya, öter dünya, öter dünya, öter dünya, öter dünya, öter dünya. Əziz tamaşaçılar, özələ baxırsınız. Axşamınız bir daha xeyir olsun. ARB televiziyasına yeni qoşulan tamaşaçıları ürəkdən salamlayırıq. Musiqili, sakit bir proqramı izləmək istəyirsinizsə tam düzgün ünvandasınız. Özəl layihəsindəsiniz. Qonağımız Nofəldir, Nofəl Aslanov. Bir daha xoş gəldin əzizim. Xoş gəldin. Təqdim edərkən söylədim ki, çox yüksək vokal imkanların vardır. Hansı ki, sən o səsinlə, o sənətinlə diqqətləri çəkməyə bacara bilərsən. Amma təəssüf olsun ki, o dediyim tərzdə pul qazanmaq biraz çətindir. Ona görə zaman-zaman bəzi müğənnilər, bəzi ifaçılar aldığı təhsildən, aldığı musiqi təhsilindən tam başqa bir yönə yönəlirlər. Daha xalqa yaxın, daha Bəli. İnsanların xoş gününə dəvət almaq üçün. Mən təbii ki, heç kimi qınamıram, qınaya da bilmərəm. Çünki hər kəsin bir ailəsi var, hər kəsin övladı var, hər kəs dolanmalıdır. Yəqin sən də bu mövzuda əziyyət çəkənlərdənsən. Yəni, bəlkə səndən olsaydı, yalnız bizim üçün o dediyim vokal imkanlarını göstərən mahnılar ifa edərdin. Amma... Təbii ki, Kazım, belə deyək də, mən də qınamıram, amma bəzən elə olur ki, şəxsən mən bunu öz sənətimə qarşı edə bilmərəm. Yəni, həmin o musiqilər ki, belə deyək də, düzgün olmayan musiqilər bu dəqiqəm trenddədir və baxış sayılar olur, filan, bişməkən olar, aydın məsələdir. Sadəcə olaraq, onlar bu gün var, sabah yoxdur. Ona görə də bizim yolumuz belə deyək çətindir, keçmə-keçlidir. Amma düzgün yoldur, düzgün musiqilər. Mən yəni ali təhsil almış bir ifaçıyam və günün bu gündür təhsilimi davam edirəm. Baxmayaraq ki, belə deyək, insan nə qədər yaşayırsa, o qədər təhsil almalıdır, o qədər öyrənməlidir. Ümid edirəm ki, ən bir qısa zamanda bunun bir düzgün bir dönəmi başlayacaq. Nofəl, mən bilirəm ki, keçən həftələrdə də söyləmişdim ki, musiqiçi, müğənni və ümumiyyətlə insan nə qədər uğur əldə etsə də, amma ona çatmır. Ona yetmir, yenə istəyir. Mən əminəm ki, sənin istədiklərin hələ çoxdur. Yeni gəlmişkən, nə istəyirsən sən müğənni olaraq? Niyyətin nədir? Sən hara gedirsən? Hara çatmaq istəyirsən? Çox gözəl bir sualdır. Mən hər dəfə bu sualı özüm-özümə verirəm.
və belə bir özümdə vizual olaraq hər dəfə bunu canlandırıram. Təbii ki, mən bilirəm ki, mənim səs imkanlarım nəyə qadirdir və bəli, mən hara kimi gedə bilərəm. Böyük səhnələrdir, belə deyək, konsert ifaçısı deyək. Yəni, mən sırf olaraq konsert ifaçısıyam və özümü böyük səhnələrdə görürəm. İstər Azərbaycanda, istər Azərbaycanın kənarda, xaricdə inanıram öz gücümə, öz vokal imkanlarıma ki və dəfələrlə də olub ki, xaricdə də Azərbaycanın bayrağını qaldırmışam, ən yaxşı yarışlarda vokalist adına layiq görülmüşəm, Grand Prix-ə qədər mükafatlandırılmışam. Bu anda bizim üçün bir canlı ifa edə bilərsənmi? Olar, əlbəttə ki. Səs imkanlarını ortaya çıxardacaq. Biraz daha, təbii ki, profesionallar və peşəkarlar, şəxsən mən özüm, yəni peşəkar özümə demirəm, amma yəni bir müğənninin fonoqramı mənə kifayət edir onun səsini duymaq. Çünki elə ifaçılar var ki, istər fonoqram oxusun, istər canlı oxusun, heç bir fərqi yoxdur. Yəni onu fonoqramdan da ayırt edə bilərsən ki, bu insan necə oxuyandır. Və bilirsən, onun səsini kompüter düzəldib ya düzəltməyib, yəni bunu da ayrı edə bilirəm. Amma yenə də canlı ifa başqa bir şeydir. Ona görə bir gözəl mahnı bizim üçün ifa et gecənin bu vədəsində. Canlı-canlı səni eşidək. Hüsnün gözəl ayətləri, ey sevgili cana, olmuş bütün aləmdə sənin şəninə şayan. İnsafın əgər var, insafın əgər var isə söylə bu nizami. Bu musiqiləri mən oxuyanda bir tərəfdən sevinirəm, amma o birisi tərəfdən kəzim çox adam pisinə gəlir, nə gəlir onu deyim. Getdi bu dövrlər, çox təəssüf. Bu dəqiqə sözə, bu dəqiqə musiqiyə fikir verən insanlar kəsi çox azdır. Hə, musiqini də artıq bu mahnı məni üzr istəyən ifadə edir. Dingildirəcək mi yerimdən, hə, ya yox deyə düşüncəsi ilə yazılır mahnılar. Mahnı mənə pul qazandıracaq mı, ya yox deyə. Mən sənə razıyam, amma hər dövr bir başqa dəb olur. İstər bax geyimdə, məsəl üçün, biz 90-cı illərdə geyindiyimiz geyimi geyimir axı, o dəbdəydi. Biz 90-cı illərdə istifadə etdiyimiz soyuducudan istifadə etmirik axı evdə. Artıq texnika inkişaf edir, yenisini alırıq. Televizorların özü zaman, dövr onu istəyir ki, sən onu ona verəsən. O olmayanda sən geridə qalırsan, məsəl üçün. İndi məsəl üçün götürək evdəki televizorumuz. Demək olar ki, əksər evdəki televizorlarda YouTube var. Əgər o televizorda YouTube yoxdursa, yəni smart funksiyası yoxdursa, artıq sən biraz gerilədin. Çünki sən evindən oturub televizorda YouTube-a baxa bilmirsən, sən gerilədin. Hə. Musiqi də belədir. Bu dövr başqa şey istəyir, bu dövr başqa aranjman istəyir. Sən gedib estrada oxusan, o dediyin indi mahnını oxusan, sən yaxşı ifaçı kimi ola bilər ki, yaddaşda iz qoyasan. Amma pul qazanacaqsan mı, bu artıq böyük bir sual altındadır. Bu artıq böyük bir sual altındadır. Sən bunu misal üçün belə deyək də, bəlli bir yerlər var ki, orada bunu oxuyarsan, bu dövlət tədbirləridir. Bu onun üçün, belə deyək də, bir ifaçı üçün bu baş ucalıqdır, belə deyək. O vokal imkanlarına. Bu inşallah ki, ümid varım, niyyətimiz ara, mənzilimiz ara. İnşallah. Eynən sıradakı mahnı kimi tələsmə. Tələsmə, rus dilində bir mahnı oxuyacaq qonağımız. Yenə də səsinin bir daha gözəlliyinin fərqinə varacaqsınız bu mahnıda. Buyura bilərsən, əzizim, səhnə sənindir. Посмотри мне в глаза, ты прости мне, я сожалею, я люблю тебя,
жизнь моя без тепла. Я тобой болею. Удержать не смогли. Мы устали, нам очень трудно. Я совсем один. Ты пойми, без любви ничего не нужно. Не могу жить в разлуке. Что чувства посадим, нет назад пути. Не могут жить в разлуке лебеди. Подожди, не спеши. В разлуке боль сильней. Любовь мою согрей. Любовь уставших лебедей. Мои дни без души. Я скучаю, все очень сложно. Мы еще близки. Verilişin baş sponsoru Perga çayları. Xüsusi sponsor A Special Day. Sponsor Altun Saray. Özel. Səmalar sənə çox yaraşır. Ulduzlara qarışır. Gecə gündüz mənə səndən danışır. Yoxluğunda həyat qaralır. Qəlbim yaralı, neyləyim ki olmur səndən
senden danışım. Yokluğunda hayat karanlık, varlığında kalbim yaralı. Neyleyim ki olur senden? Reklamlardan sonra özel davam edir. Hörmətli tamaşaçılar, axşamınız bir daha xeyir olsun. Özələ bu axşam Nofəl Aslanovu dəvət etdik. Çox sağ ol Nofəl, sənə minnətdaram. Gözəl mahnılar üçün və əziz dostlar, Aser Rəqs qrupu, sizə təşəkkür edirəm, minnətdaram. Sizinlə sabaha qədər sağollaşıram. Gecəniz xeyirə qalsın. Təşəkkür edirəm, buyura bilərsiniz. Əziz və dəyərli tamaşaçılar, özəlin baş sponsorundan bir daha məlumat verim sizə. Verişimizin baş sponsoru Berqa çaylarıdır. Berqa çayları müxtəlif dad çeşidləri ilə hər gün evimizdə dəmlənən çaydır. Əgər siz meyvəli və əpilli çayları sevirsinizsə, o zaman Dream və Enjoy çaylarının dadına baxmalısınız. Meyvəli, əpilli çaylar. Daha sonra, əgər siz bergamot əpilli çayı sevirsinizsə, elə bergamot çeşidli berqanın dadına baxa bilərsiniz. Yaşıl çay sevənlər fil və jasmin ətirli çayın dadına baxa bilərlər. Hər çeşidində ayrı bir ləzzət var və xoş əhval var. Berqada için ki, əhvalınız xoş olsun. Eynən mənim kimi təşəkkür edirəm Berqa bizimlə olduğunuz üçün. Verilişimizin xüsusi sponsoru isə Special Day şirkətidir. Şirkətin əsas qayəsi sizin həyatınızın ilk gününü, unudulmaz gününü fərqli etmək, daha da maraqlı etmək, yəni toyunuzun təşkilatçılığını özlərinə götürərək sizin toyunuzu bəzəmək, hər zövqə uyğun dekor hazırlamaq, müğənnə seçimində sizə yardım etmək, toyunuzu əbədiləşdirmək üçün 4K video və foto çəkilişi və dediyim kimi təşkilatçılıq ayətində varsa hər biri Special Day şirkətində 051-777-77-53 nömrəsinə zəng edə bilərsiniz. Təşəkkür edirəm. Və sənə təşəkkür edirəm, Nofəl, bu axşam bizimlə idin. Sənə uğurlar arzulayıram. Bilirəm ki, bu səs, bu istedad bir gün biraz daha adından söz etdirəcək. İnşallah yeni mövsümdə də uğurlar və bildiyim qədərilə çox yaxın günlərdə də inşallah həyatda yeni bir status qazanacaqsan, valideyn statusu. Buna görə də səni elə indidən, öncədən təbrik edirəm. Təşəkkür edirəm, çox sağ olun, var olasın. Var mı paylaşmaq istədiyin, başqa nələrsə, bəlkə bir sual gözlürdün və yaxud da ki, hansısa bir məqamı gözlürdün ki, onu açıqlayasan, bax, açıqlaya bilərsən, söyləyə bilərsən. Mən də fikir lazım, bütün o incə məqamlara sən toxundun, mən elə istəyirdim. Biz sənlə, belə deyək, bu günləri çox gözəl bir veriliş aparıq. Çünki sən əsəyə gətirdik. Əsəyə gətirdik, mən ifa elədim. Təşəkkür edirəm sənə, təşəkkür edirəm bu gözəl layihə üçün bütün əziyyətli əmək keçən hər birinə dərin təşəkkür edirəm. Çox sağ olun. Yenidən görüşəcək inşallah yeni mövsümdə. Hörmətli tamaşaçılarımız, diqqətinizə görə minnətdarıq. İnşallah yenidən görüşəcəyik. ARB TV-dir bizim ünvanımız. Hər gün axşam saat 10-da evinizə hər gün musiqi ilə, rəqs ilə qonaq gəlirik. Bizi yaxşı qarşılayın. Hələlik, gecəniz xeyirə qalsın. Yazıldı seninle olan bir gün.
damarda, ben seni tapınarda. Söyle, söyle. Nereye dolan tanış, gözümü yolda koydu. Nereye dolan tanış, beni hesete attı. Verilişin baş sponsoru Perga Çayları. Xüsusi sponsor A Special Day. Sponsor Altun Saray. Özel.